İnsan dərisindən daha zərif və daha bahalı heç nə yoxdur. Bu bir mütəfəkkirin fikridir. Mən də elə düşünürəm. Sağlam dəri heç bir makyaja, heç bir əlavə gözəlliyə ehtiyac duymadan insanın necə sağlam və gözəl olmağını mütləq vurğuluyor. Bugün məhz dərimizin qeydinə qalan, dərimiz üçün illərini həsr edən bir qonağımız var. Azərbaycan səhiyyə tarixini yazanlardan daha biridir. Əziz Əliyev adına Təkmilləşdirmə İnstitutunun Dermatovenerologiya Kafedrasının müdürü, Azərbaycan Dermatovenerologiya Assosiasiyasının prezidenti, tibb elmləri doktoru, professor Sənan bəy Kərimov. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram ki, məni dəvət etmişsiniz. Professor, həm akademik fəaliyyətlə məşğulsuz, elmi fəaliyyətlə məşğulsuz, eyni zamanda da ölkəmizdə sosial fəaliyyətlə məşğulsuz. Bir assosiasiyanın prezidentisiniz. Ümumiyyətlə, ölkəmizdə hazırda mövcud olan mütəxəssislərin kompetensiyası, biliyi sizi qane edirmi? Yeni gələn nəsil sizi qane edirmi? Mən qeyd eləmək istəyirəm ki, yeni gələn nəsil çox çılgın nəsildir və çox öyrənməyə, bilik savadını artırmağa meyilli bir nəsildir. Bizim assosiasiyanı yaradanda demək olar ki, bizim dermatovenerologlar hərəsi öz kabinetində nəsə bir fəaliyyətlə məşğul olurdu. Bizim məqsədimiz o idi ki, onları toplayaq bir yerə. Və belə məlum oldu ki, bir qısa zamanda 450-dən çox bizim artıq assosiasiyanın üzvü var, ancaq da Azərbaycanla... Hansı nəsil həkimlərdir? Yaşlı nəsildir, yoxsa daha çox say etibarilə cavanlardır? Desəm ki, sizə bizə təxminən 600-ə yaxın dermatovenerolog var, ona görə hamısı var. Həm yaşlı nəsildən var, həm cavanlar var. Və doğrudan da bu cavan nəsil münasibətim çox müsbətdir. Çünki çalışırlar, öyrənsinlər, çalışırlar, savadlarını artırsınlar. Sözsüz ki, çatmamazlıq da var. Bizim assosiasiyanın, bizim institutumuzun, təkmilləşdirmə institutunun da əsas məqsədi ondan ibarətdir ki, onları düzgün istiqamətdə yönəldə və onların savadını biliyin. Dünya səviyyəsində gətirib çatdıraq. Ümumiyyətlə, yeni dünya belə qurulub ki, həkimlər ixtisasdan əlavə dar bir ixtisasda fokuslaşırlar. Yəni, onların müəyyən bir xəstəlik və yaxud da qısa formada, belə deyək də, tutalım, dərdirsə, dərinin müəyyən hissəsində uzmanlaşmaq, təkmilləşdirmək daha dəbdədir, belə deyək. Ümumiyyətlə, necə baxırsınız? Həkim... Bütün insan bədənindən hali olmalıdır mı, yoxsa ancaq öz ixtisasında peşəkar olsa kifayətdir? Yox, sözsüz ki, dəri, siz də qeyd elədiniz ki, çox vacib bir orqandır və mən deyərdim ki, bizim insan orqanizmində ən mürəkkəb bir orqandır. Dəri xəstələnmək üçün insan orqanizmi bir çox orqanların fəaliyyəti ilə gərək həkim tanış olsun. Və sadə bir sözə rəqəm deyim ki, 3000-dən çox dəri xəstəliyi var. Heç bir ixtisasda bu qədər xəstəliyi yoxdur. Qlobal problemdir ki, həkimlər yavaş-yavaş öz maraqların hansısa bir xəstəliyə yönəldirlər. Amma bizim ümumiyyətcə bu ixtisaslaşma keçəndə biz tam dəri xəstəliyi, zöhrəvi xəstəliyi barəsində məlumat verir və onlar ümumiyyətcə sonra sınaq imtihanlarını keçəndə, sertifikasiya imtihanlarını keçəndə o barədə xəstəliyin hamısı barəsində mütləq orada cavab verirlər. Bir tərəfdən bu pis deyil, çünki hansısa bir xəstəliyi daha yaxşı bilmək, amma ümumi dermatologiyanı yaddan çıxartmaq biraz yaxşı olmur, çünki dermatologiyada ən vacib, ən çətin məqam diaqnozu qoymaqdır və differensial diaqnostika aparmaqdır. Bu istiqamət var, biz çalışırıq bununla biraz mübarizə edək ki, bizim həkimlərimiz, dermatologlarımız hər tərəfli inkişaf eləmiş olsunlar. Ona görə bir çox konferanslar, simpoziumlar, masterclasslar, kurslar təşkil edir ki, hər tərəfli inkişaf eləsinlər. Professor, təbii ki, insanın yaşadığı yer onun dərisinə təsir eləyir və çox güman ki, bundandır ki, insanların irkləri də dərilərinə görə fərqlənir. Azərbaycan iqlimi bizi hansı xəstəliklərə meyilli edib? Bu iqlim barəsində dəyişsək, xəstəliklərin artması barəsində dəyişsək, burada bir iqlim yox, burada ətraf mühit, ekoloji faktorudur, burada stres faktorlarıdır, çünki bizim həyatımız axır illər çox gərgindir.
Ve Azerbaycan'a has olan qan qohumluğu da buradan çok büyük əhmiyyəti var. Ve bizim iqlimde daha çok yayılan hastalıklar psoriazdır, pulu dəmirov, atopik dermatitdir, alaq hastalığıdır, alopeciyalardır, ekzemalardır, göbələk hastalıkları çok yayılmıştır. Axır zamanlar bu COVID dövründən sonra bir çox xəstəliklər müalicəsi çətinləşir. Çünki immun sistemi gərgin olub bu neçə il dövründə, COVID dövründə. Ona görə biraz onların müalicəsi də biraz çətinləşir. COVID dəriyə təsir elədi mi? Sözsüz xəstəliklərin bir çox xəstəliklərin gedişatını çətinləşdirdi, ağırlaşdırdı. Və müalicənin effektivliyini də biraz aşağı salıdı. Ümumiyyətlə, bir de axır zamanlar artık biz bundan bu hallar azalır, ama hələ ki bu hallar var. Dərimizin gözəl və təravətli görünməyi üçün sizdən illərin peşəkar həkimi kimi əsas üç qidanı bizə deməyinizi istəyirəm. Bax, hansı qidalar dərimizi təravətli və gözəl saxlayır? Ümumiyyətlə, qidalanmaqda nəsə məhdudiyyət qoymaq, ancaq xəstəliyə aid ziyanlı qidanı məhdudlaşdırmaq olar. İnsan gərək hər tərəfli qidalansın. Qidalanmağı rəngbərəng olsun. Bir ancaq tərəvəzlə qidalanmaq, ya bir ət məhsulları ilə, ya bir meyvə ilə qidalanmaq düzgün deyil. Qidalanmaq mütləq gərək zəngin olsun. Çünki bir qidada zülal var, hansı ki bizim bir dərimizə yoxdur, orqanizmimizə lazımdır. O birilərdə karbohidratlardır, başqaları da lipidlərdir, yağlardır. Yəni zəngin olmalıdır, hər tərəfli olmalıdır. Profesor, bəs vegetarianlar ət yemir? Sözsüz ki, biz gərək bu süni qidadan uzaq olaq. Süni qidalama, fast food deyilən bir belə anlayış var, ondan uzaq olaq. Çünki orada, sözsüz ki, orada konservatlar, antibiotiklar, başqa qoruyucu maddələr çox əlavə olunur. O qidaya onlar çox ziyandır. Amma ümumiyyətlə, sağlam təbii qida rəngbərəng olmalıdır. Bir də ki, əlimizdə 24 saat az qala olan, yanımızda olan telefonlar, o şua dərimizə necə təsir edir? Belə deyim ki, sizə elə bir tədqiqatlar yoxdur ki, bizə birbaşa düşünlər ki, bu telefondur, başqa şualanma təsir edir. O, ümumiyyətlə, şualanma bizim orqanizmimizə təsir edir. Və bizim sinir sistemimizə təsir edir və hər hansı bir xəstəlik, o cümlədən dəri xəstəlikləri də sinir sistemi gərgin olanda, psixoloji stres vəziyyətində sözsüz ki, dəri özünü pis hiss edir və bir çox xəstəliklər inkişaf edir. Stres dediniz, məsələn, stresdən saç tökülür, dəri rəngi avazıyır. Nədir bu stresin dəriyə hökmü, necə olur, necə baş verir? Stresin dəriyə təsiri çox nöqtələri var. Birinci sözsüz ki, bu sinir sistemidir. Sinir sistemi də bizim damar sistemimizi regulyasiya edir və qidalanmaq pozdur. Kiçik kapilar damarların fəaliyyəti çətinləşir, qidalanmaq pozdur. Stres təsir edir bizim immun sistemimizə və immunoloji reaksiyalarımız bizim çaşırlar, başqa cür gedirlər. O da gətirib çıxardır bir çox xəstəliklərə. Stres təsir edir bizim biokimyəvi mübadiləmizə, yəni metabolik sindroma gətirib çıxardır. Çünki stresli insanlar adətən qidalanmağını pozurlar. Onlarda çox tez zamanda metabolik sindrom inkişaf edir. Və hətta metabolik sindrom bilirsiniz ki, ora həm şəkərli diabet, həm ürək-damar xəstəlikləridir, aterosklerotik prosesdir, daxildir. Və bu fonda dəri də buna cavab verir və dəridə də müəyyən xəstəliklər başlayır inkişaf eləməyə. Hətta dəridə metabolik sindromla əlaqəsi olmayan xəstəliklərin gedişiyyatı ağırlaşır. Bizim müalicəmiz çətinləşir. Profesor, bayaq da qeyd elədim, Azərbaycan Dermatovenerologlar Assosiasiyasının prezidentisiz. Saytınıza baxdım, çox səliqə ilə işlənib, eyni zamanda sosial şəbəkələrinizdə həmçinin və diqqətimi ötən il ərzində keçirdiyiniz kurslar çəkdi. Bostondan, İstanbuldan, Riqadan mütəxəssislər dəvət etmişsiniz. Ümumiyyətlə, bu mütəxəssislərin gəlişinə, yerli dermatologların münasibəti necə oldu? Həvəslə gəldilərmi? Gözlədiyiniz məqsəd hədəfə yetdimi? Sözsüz ki, bizim cəmiyyətimiz 17-ci ildən başlayıb fəaliyyətə, yəni Facebook bir səhifəsi kimi və 5-6 aydan sonra biz hüquqi bir şəxs kimi Ədliyyə Nazirliyində qeydiyyatdan keçmişik və ondan bəri bizim pandemiya dövrün çıxsaq 29 dənə bizim aylıq toplantımız olub. Bu aylıq toplantılarda biz hansısa bir aktual mövzunu müzakirə eləmişik.
xaricdən də bizim deməli alimləri dəvət eləmişik. Bundan başqa bizim 4 dənə böyük kongresimiz keçilib. 3 günlük böyük kongreslər. Həm Avropadan, həm Amerikadan, Türkiyədən, keçmiş Sovet deməli respublikalarından çox bizim deməli alimlər gəlib çıxış eləyiblər və onunla bərabər biz kurslar da keçirdirik. Məsəl üçün ki bizim dermatoskopiya kursumuz hər il may ayında biz bunu keçirdirik və bizim gənc nəsil də hətta yaşlı nəsil çox həvəslə gəlir. Bu kursa yığmaq olar 30-35 həkimi, amma istəyən daha çox olur, gəlib 100-ə çatır. Amma biz onları mərhələ-mərhələ bu kurslardan keçirdirik. Dermatocərrahiyyədən keçirdirik kursları. Sonra başqa sahələrdə, misal üçün ki, atopik dermatitdir, psoriazdır, bunlara aid olan kurslarımız da olur, master klaslarımız olur. Ümumiyyətlə, müasir tibb elmi inkişaf elədikcə, avadanlıqlarsız müalicə ağla gəlməz sayılır. Dünyada tətbiq olunan avadanlıqlar barəsində ölkəmizdəki həkimlərə bilgilər verilirmi? Sözsüz ki, bizdə bir kurs keçirilir, master klasları keçirilir. Onun bir hissəsi dermatologiya aid olur, bir hissəsi də dermatokosmetologiya aid olur. Yəni, lazer üsulları ilə müalicəsi, başqa hansısa kosmetoloji prosedurların üzdə keçirtməsi, ən yeni müasir yanaşmaları burada bizim dünyanın aparıcı mütəxəssisləri gətirib, bizdə izah edirlər, göstərirlər. Və ondan sonra bizim gənclər də çox həvəslə bununla məşğul olurlar və həmən ki, xaricdən gələn alimlərlə ünsiyyətləri olur, sonra gedirlər orada xaricdə də kurs keçirlər, daha dərindən öyrənirlər. Yəni bizim cəmiyyətimizin əsas məqsədlərindən biri ki, tanış eləmək, əlaqə yaratmaq ki, insanlar bilsinlər hansı problemi harada yaxşı öyrənə bilərlər. Bəs siz özünüz əlaqələri bu dünyada tanınan, məşhur peşəkarlarla necə qurursunuz? Bilavasitə özünüz edirsiniz, yoxsa dərnəkdə sizə kömək eləyənlər var? Yox, bizim ümumiyyətən illər boyunca biz də xaricə gedirdik, çıxış edirdik, bizi də orada tanıyırdılar Azərbaycanlı, bizim Azərbaycan dermatologlarını və sözsüz ki, biz də dəvət eləyəndə həvəslə gəlirlər. Çox həvəslə gəlirlər və biz dəvət elədiyimiz spikerlər ən yüksək səviyyəli spikerlərdir. Dünyada tanınmış alimlərdir və ona görə bizim gənc dermatologlar, yaşlı dermatologumuz çox maraqla qulaq asırlar onlara. Demək olar ki, kulüblərinlə rastlaşırlar. Bəli, hər çıxışları hansısa bir problemin bir yekunlaşmış bir məlumat veririk. Bu problem nədən ibarətdir, bunun müalicə üsulları nədir, diagnostik üsulları nədir? Bu, həm ölkəmizdə olan dermatologların inkişafından bərabər Azərbaycanın da xarici ölkələrdə tanınması üçün çox böyük bir tədbirlərdir. Necə yanaşırlar, ölkəmizi necə qəbul edirlər? Təbii ki, Bakını bəyənməmək mümkün deyil, amma mənə həm də maraqlıdır ki, Azərbaycanda mövcud olan sizin sahəyə aid mütəxəssislər barəsində düşünürlər. Mən sizə belə açıq deyim ki, bir 5-6 il qabaq haradasa, bu ölkələrdə bizim Azərbaycan dermatologiyası barəsində çox az məlumat var idi və onlarda çox elə bir fikir vardı ki, bizdə bu inkişaf eləməmiş bir sahədə, amma hər səfər gələndə bizim görəndə Respublikanı, bir şəhəri yox, bizim dermatologların, onlarla söhbət eləyəndə, bizim klinikalara baxanda, onlar başa düşürlər ki, bizim dermatovenerologiyanın səviyyəsi və dermatokosmetologiyanın səviyyəsi demək olar ki, Avropa səviyyəsindən də aşağı deyil. Və ona görə çox həvəslə gəlirlər. Həvəslə gəlir, çünki öz səviyyələrində olan insanlarla danışırlar və öz səviyyədə olan insanlarla danışmaq daha asandır, daha xoşdur insan üçün. Təbii ki. Bəs ölkəmizdə hansısa maraqlı innovativ tapıntı və yaxud da məhz dəri sahəsində yenilik bir metodika varmı ki, biz onu beynəlxalq aləmə təqdim etmişik? Sözsüz ki, bizim yeni metodikalar var, biz onları işləyirik, təqdim edirik, məqalələr yazırıq, xaricdə çıxışlarda bu barədə danışırıq. Amma biz bununla bərabər oradan da yenilikləri götürürük və hər hansı bir yeni üsul Respublikada tətbiq olunanda biz ona da bir inkişaf veririk. Çünki hər bir yeni üsul, ən müasir üsula inkişaf lazımdır. Avropada onu bir cür tətbiq edirlər, bizdə tam başqa cür tətbiq edirlər. Bizim dermatologlar var ki, onların öz müalicə üsulları var, öz yanaşmaları var.
Yani ben demezdim ki bizim dermatologiya, dermatokosmetologiyamız geride kalıp, eksine. Gelip buradan birçok şeyler görürler. Onlar da tecrübe topluyorlar ki siz necə bunu elə diyorsunuz, niye bu cür değiştiniz bu üsulu? Yani əlaqəli bir münasibət, qarşılıqlı da fikir mübadiləsi olarak. Professor, benim için çok yaralı mövzulardan biridir. Biz hem de haberler hazırlayırıq, her gün tip səhiyyə haberleri hazırlayırıq tamaşaçılarımız için ve orada daim görürüm, Yale Universitetinin alimleri araştırıp ki, filan filan hadisə baş verib. Oxford Universitetinin alimleri araştırıp ki, filan filan. Ne vaxt biz deyəcək ki, bizim universitetler araştırma eləyib ve nəticəsi bu olub? Ya bizim de universitette araştırma eləyirlər. Biz olabilir bir o kadar onu öne çekmiyoruz. O bir taraftan bizim jurnalist kardeşlerimiz de bacılarımız da biraz oradakini tariflemeye meyillidiler. Hardan okuyak bu yenilikleri? Elmi məqaleler var, metodik tövsiyeler var, onlar hamısı orada var. Yani hamısı bunlar karşılıklıdır. Onlarda da nesi yeniliği var, bizde de nesi yeniliği var. Kosmetologlar dediniz, masterclasslar keçirilir, kosmetoloji yenilikler dediniz. Ağlıma bir məqam toxundu ki, ümumiyyətlə dermatologların, kosmetologların münasibəti həmişə bir mənalı deyil və çox vaxtda onlardan çox sitəm edirlər ki, orada vəziyyəti daha da körlüyürlər, halbuki mütəxəssis yanına göndərməlidirlər və bunu etmirlər. Ümumiyyətlə sizcə bu prosedur necəsə dövlət tərəfindən sistemləşdirilməlidirmi? Sözsüz ki, bu çox ağrılı bir məqamdır, çünki kosmetologiya yeni inkişaf edilen bir istiqamətdir. Bir 15 il qabaq bu sahədə bir qayda qanun da yox idi. Ona göre kosmetoloji, kosmetolog kimi başka ixtisaslar olan həkimler de başladılar fəaliyyət eləməyə. Sözsüz ki, onların da savadı var, öyrəniblər, eləyiblər. Ama her şey qanun çerçevesinde olmalıdır. Ve Azerbaycan'da Səhiyyə Nazirinin əmri ilə kosmetolog, dermatolog işləyə bilər. Yani kosmetolog ixtisası yoxdur, vəzifə var. Dermatolog ixtisası var və qanuna görə, əmrə görə kosmetolog vəzifəsində dermatolog işləyə bilər. Və çox burada sözsüz ki, nətər deyim, çətin məqamlar var. İnsanlar 10 ildə, 15 ildə işləyirlər, indi bunlara demək ki, işləməyin. Ona görə bugün mən qeyd eləmək istəyirəm ki, bir neçə aydır, bir 7-8 aydır ki, Azərbaycanda Azərbaycan Estetik Təbabət Asosiasiyası yaradılıb və bu asosiasiya bizim də cəmiyyətlə çox asosiasiyayla sıx əlaqədarıq və məhz bu məsələlərdə artıq qayda qanunu yerinə yetirmək məqsədimiz var ki, gələcək nəsir bu problemlə çalışmasın, bu problemə duçar olmasın ki, yenə kimsə gəldi, hansısa başqa bir ixtisas, başladı kosmetolog işləməyə. Çünki mən bir qeyd elədim, 3000'e yakın dəri xəstəliyi var. Hansısa bir başka ixtisasdan gəlib dəridə bir prosedur eləmək və dəri xəstəliyini bilməmək heç olmasa orta səviyyədə. Sözsüz ki, bu düzgün deyil. No, mən yenə bizim kosmetologlarımızı incitmək istəmirəm. Təcrübələr var, çox savadlıları var. Amma yeni gələnlər, əgər bunlar dermatolog deyilsə, bunların başka yolu var. Bunlar gəlsinlər, bir rezidentura keçsinlər. İxtisaslaşma keçsinler, olsunlar dermatolog, sonra işləsinler kosmetolog kimi. Kimsə çox işləyir, bizim institutumuzda yeni kurslar təşkil olunur. Keçən il biz 6 aylık bir kurs keçirdik, bu il bizdə olacaq 4 aylık kurs. Yani o kosmetologlar ki uzun müddətli çalışırlar, onların təkmilləşdirilməsi için bizim institutumuzda belə bir kurslar təşkil olunur. Buradan kosmetologların da diqqətinə çatdırım, daha peşəkar olmaq için buyurub kurslara müraciət edə bilərsiniz. Bu bizim ağrılı məsələmizdir. Biz həmişə kosmetologlarla mübahisə edirik. Bəzən çox bəlkə mübahisələrimiz olur, amma həqiqət ondan ibarətdir ki, hər şey qanun çərçivəsində olmalıdır. Qanun çərçivəsində insanların sağlamlığına xidmət olunur. Bəli, hər hansı bir insan, dermatolog nəsə bir kosmetoloji prosedurda bir səhv olsa, bir nəsə bir xata olsa, bu ola bilər. Amma başqa ixtisas gəlib bu xatanı eləyəndə, onun o xatasının üstündə bir xata da gəlir ki, sən öz ixtisasına görə işləmirsən. Ona görə hər hansı bir insan həm xəstəni, həm özünü sığortalamalıdır. Bunsuz mümkün deyil. Doğrudur. Professor, İctimai Birliğin fəaliyyətindən bağlı 2023-cü ildə qarşınıza qoyduğunuz hədəfləri yerinə yetirdinizmi? Bəli, mən deyərdim tam
yerinə yetirdik. Biz planlaşdırırdıq iki dənə böyük kongres keçirtmək, onları keçirtdik və bir neçə dənə biz toplantı keçirtmək planımız var idi. Onlar da mısın yerinə yetirdik. Bundan başqa xaricdə olan kongreslərdə də iştirak elədik. Bir mən yox, bizim Azərbaycandan dermatologlar da hər kongresdə, Türkiyədə, başqa ölkələrdə 10-15-20 bizim dermatologlarımız iştirak eləyirdi. Bu ildə bizim planlarımız var. İnşallah iki dənə böyük kongres planlayırıq. Biri may ayının axırında, biri noyabr ayında. Və may ayına kimi bizim iki dənə də böyük tədbirimiz olacaq. Biri Türkiyədən gələn bizim professorlar var. Bir mövzu var. Dəri limfomaları çox çətin bir mövzudur. O barədə bizim bir konferansımız olacaq bir günlük. Bir də Baku Derma deyilən belə bir yeni bir konferans var. Bizim cəmiyyətimiz də ora dəstək verir. Yəqin ki, aprel ayında onu da biz uğurla başa vuracaq. Beynəlxalq mütəxəssislərin gəlməyindən və sizin orada iştirakınızdan bəhs elədiniz. Bəs bölgələrimizdə orada necə, hansı bir layihələr nəzərdə tutulurmu? Ümumiyyətlə, bölgə həkimlərinin assosiasiya münasibəti necədir? Onlar iştirak edirmi? Bizim sözsüz ki, burada Bakıda keçirdiyimiz tədbirlərdə çoxsunda iştirak edirlər. Amma biz bir çox şirkətlərlə belə bir müqaviləmiz var ki, bir hissə konferanslarımızı bölgələrdə keçirdirik. Keçən il ərzində biz, mən səhv eləmirəmsə, 5 bölgədə keçirtmişik. Yəni, misal üçün ki, Quba rayonunda keçirdirik, ətrafda olan rayondan olan dermatologlar da gəlirlər. Bir dermatologları yox, başqa həkimlər də. Misal üçün, elə xəstəliyi var ki, ona pediatrlar da baxır, biz də baxırıq, onlar da iştirak edirlər. Misal üçün ki, Lənkəranda keçirdirir, ətrafda masallıdır, yardımlıdır, oradan gəlir həkimlər. Yəni, bölgələrində. Mən səhv eləmirəmsə, 5 dənə biz belə bir günlük konferanslar keçirtmişik. Orada bir, iki, üç məruzə olur, onları biz təqdim eləyirik və sonra yaxşı mübadilə gedir, yəni yerli həkimlərdən. Çünki onların çox sualları olur. Toplanır suallar və bir çox onların suallarını biz orada cavab veririk. Bəzən görürsünüz ki, xəstələr təqdim edirlər, bir konsultasiya keçirdirir birgə. Yəni, bu format bizim işimiz çoxdan var. İllərcə biz bunu keçirdirik. Bir də əlbəttə ki, istəyərdim 2024-cü il üçün nəzərdə tutduğunuz planlardan da biraz bəhs edək. Dediniz ki, kongreslər nəzərdə tutulub və bir çox tədbirlər. Bəs kurslar və master klaslar da olacaq mı bu il? Bu kongreslərlə əlaqədar mütləq master klaslar, kurslar keçirilir. Bundan başqa ayrı bizim hər il keçirdiyimiz dermatoskopiya aid olan kursumuz var. 3 günlük kurs keçirilir. Dermatoskopiya ümumiyyətlə dünyada yeni bir istiqamətdir və dermatologiyada diaqnostik üsullardan çox vacibidir. Biraz izah eləyək, o nədir? Yəni, dermatoskopiya dəridə olan xəstəliklərin, əsasən törəmələrin diaqnostikası üçündür. Və xüsusi cihazlar var ki, onlar dəridə olan görünüşü o qədər böyüdürlər ki, o qədər aydın eləyirlər ki, orada tam başqa simptomlar olur. Və o bir ayrı bir elm sahəsidir, ayrı bir praktika sahəsidir. Və hər bir dermatolog o üsula gərək yiyələnsin. Bizim 6 ildir biz bu kursları keçirdirik. Demək olar, 300-dən çox artıq dermatologlarımız keçib bu kursları. Və biz əsasən bu kursu keçirdirik. Latviyada professor Raymond Skarls var, onunla birgə keçirdirik. Çünki o dünyada dermatoskopiyanın əsasını qoyanlardan biridir. Və ilicə də, indi inşallah bir neçə ilədə tam bizim dermatologlarımızın o barədə məlumatlandıracaq. Yəni, ilkin mənbədən alırlar bilikləri sayənizdə. Əlbəttə ki, həkimlərin marifləndirilməsi, bilik mübadiləsi çox gözəldir. Amma ictimai birlik olaraq xalqın, əhalinin, vətəndaşların məhz dəriyə qulluq və yaxud da dəri xəstəliklərlə bağlı mariflənməsində nəsə işlər görmək planlayırsınızmı? Mən sizə öz fikrimi deyim, Güya xanım. Çünki bizim bir çox televiziya kanallarında, internet sayəsində dəri xəstəliklər bahsində çox bir sözlər danışırlar. Və bizim bir çox xəstələrimiz bu verilişlərə baxaraq, bu saytlara girərək, internet saytlara, onlar profesional saytlara girə bilmirlər. Onlar girirlər o cavan həkimlərin saytlarına. Bir çox xəstələrimiz stres yaşayırlar. Bəli.
Çünki xəstəyə bu məlumatı vermək tərzi də var. Xəstəni qorxutmaq, xəstəni ki, bu xəstəliyin fəsadı belədir, sonra belə ola bilər, bir o qədər düzgün deyil. Mən ona görə həmişə televiziya işçilərinə də deyirəm ki, bu məsələyə çox həssas yanaşmaq lazımdır. Elə məlumat var ki, xəstəyə o saat demək olar, elə məlumat var ki, xəstəyə onu yavaş-yavaş, başa sala-sala. Mən cavan həkim olanda bir iki dəfə televiziyada çıxış elədim, ondan sonra gördüm ki, mənim xəstələrimin ümumiyyətcən psixoloji durumu dəyişir, mən artıq xəstəliklər barəsində danışmıram. Profilaktika barəsində danışmaq olar, dəriyə qulluğu barəsində danışmaq olar. Amma qısa müddətdə 3-5 dəqiqə hansısa bir ağır xəstəlik barəsində dolğun məlumat vermək ki, xəstə bunu tam başa düşsün, sözsüz ki, mümkün deyil. Xəstə oradan ancaq qorxulu məqamları götürür və onda əlavə bir stres yaranır. Bu, mənim şəxsi yanaşmamdır. No, sözsüz ki, bizim asosiasiya bu məsələdə də biz çalışırıq hansısa kanallarda çıxış eləmək və qoruyucu rejimdə məlumatı vermək. Xəstələri boş-boşuna qorxuzmaq lazım deyil. Əfsuslar ki, indi bizim bəzi həkimlərimiz bu qorxuzmaq vasitəsilə xəstələri özlərinə cəlb eləmək istəyirlər. Amma sonra xəstə nə yaşayır, heç onu fikirləşmirlər. Profesor, bəs sizin həmçinin də konferanslarda iştirak edən alimlərin birlikdə yazdıqları, çap elədikləri, dərc elədikləri məqalələrin toplu formasında nəşriyyatı nəzərdə tutulur mu? Ümumiyyətlə, jurnal və yaxud da bir tədris metodikası hazırlanır mı? Bu elmi məqalələr həkimlərə, alimlərə aiddir. Ona görə o bizdə var, bizim misal üçün ki, həkimlərini təkmilləşdirmə institutu ildə bir neçə dəfə toplular, dərc olunur, orada bütün məqalələr var, bizim öz institutumuzun jurnalı var. Orada məqalələr, xarici jurnallarda bu məqalələr dərc olunur. Amma biz dəvət elədiyimiz, bizim kongreslərə dəvət elədiyimiz spikerlər, məruzəçilər elə bir məruzə eləyirlər ki, onlar o toplulardan bütün məlumatı toplayırlar, onu analiz eləyirlər. Çox, nətərsə deyim, bir aydın şəkildə təqdim edilir həkimə. Və bu sözsüz ki, həkimdə maraq yaradır. Sonra həkim gedir, həmən ki, o məqalələrə tapır, baxır, biraz daha incə məlumatı orada əldə eləmək üçün. Profesor, çox təşəkkür edirəm gəldiyiniz üçün. Təbii ki, suallarım yenə qaldı sizə, amma vaxtımız bitdi. Ümid edirəm ki, növbəti kongreslərdən, konferanslardan sonra sizi yenidən studiyada görüb, yeni onlarla bağlı düşüncələrinizi keçirdəcək. İnşallah, çox sağ olun. Mən də çox təşəkkür edirəm ki, dəvət eləmişdiniz bizi. Mən isə sizinlə sağollaşıram. Ümid edirəm ki, bugünkü qonağımızdan kifayət qədər bilik topladınız və təbii ki, sağlam olmaq istəyirsinizsə, hər zaman Səhiyyə televiziyasını izləyin. Çünki bilmək həmişə bir addım öndə olmaqdır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.